ölkə prosesində bağlı. Heydər Əliyevin hakimiyyətə yolunu siz açmısınız. Yəni bu cür düşünürsünüzsə, onun üçün mənim boynuma atmayın. Xalqdan üzr istəmək istəyirsinizmi? Çünki düşünürsünüz ki, ölkə çox pis gündədir. Mən niyə üzr istəyirəm ki, xalqdan? Mənim o işlərdə günahım yoxdur, əlim də yoxdur. Mənim fikrim olsaydı, mən Heydər Əliyevi yox, özüm elə olardım prezident. Bunu özünüz də bilirsiniz. Hamı bilir, Heydər Əliyevi hakimiyyətə kim gətirir? Mən Bakıya, yəni getməmişdim Elçi bəyi yıxmaq üçün. Elçi bəyin ətrafındakılar gəlmişlər Gəncəyə, qardaş qanı tökməyə, özlərinin gücünü göstərməyə. Gəldilər, göstərdilər, paylarını da aldılar. 12 növ qoşunla gəlmişdilər. Neylədilər? 12 növ yox, lap belə 100 min qoşunla gəlsəydi, mən onları beləcəyə tərkisilah eləyib götürəcəkdim.